Salam, mən bir gün bir faydalı məsləhət vermək istəyirdim. Belə ki, tez-tez bizdə rayon yerində, kənd yerlərində işıqların sönür və bununla əlaqədar uşaqlar onlayn dərslərdən geri qalır. Belə ki, əgər bu formada eləsə, yəni işıqlar sönsə də ziyan olmaz. Belə ki, məsələn, bir adi UPS-dir bu, UPS-i. Qoşuruq, deməli, belə ki, bir trainik gətmişik biz, UPS-i. Deməli, Wi-Fi-yi qoşuruq UPS-in trainikinə. Sonra burada kamera da qoşmuşuq biz, gördüyünüz kimi. Kamera da yəni işləyə bilər və əlavə telefondur, sərifkədədir. Məsələn, biz deyək. Və məsələn, elə bir bu moment işləyir. Və biz riski işi elə bil ki, sönür. Biz bunu cərəyandan ayırırıq, belə kimi. Və işıq sönüb elə bil ki. Bu belə momentdə elə bil ki, heç əlaqə kesilmir və 3 saat dayanmadan bu internetə dərsi davam etmək mümkündür. Təxminən mən hesablamışam, 3 saat işləyir belə formada. Yəni ki, əgər tez akkumulyator olsa daha çox işləyə bilər. Bizdə biraz işlənmiş akkumulyatorun içində ona görə. Yəni hələ bir ki, bu toxta qalır və dərs davam edir. Ola bilər ki, 1 saatdan sonra, 2 saatdan sonra tezdən işıq yanır və heç bir əlaqə kesilmir. Həmin momentdə işıq yanır və tezdən qoşulur, siqnal kesilir və əlaqə yenə internet davam edir. Və belə kimi neçə dəfə işıq sönüb yansa, heç bir ziyanı olmur. Əlaqənin kesilməsi yoxdur. Yəni belə momentdə 2 telefon, kamera, yəni ki, qoşula bilər. Bu traniki isə mən elə belə özüm samodiyyəni düzəltmişəm. Yəni ki, bunu periferiklə də əlavə edilmək olar. Çünki belə kimi periferiklə əvəz edilmək olar. Bunlar tranikdir, elə biri qoşulur. Bunu periferiklə də əvəzləyib düzəltmək olar. Və belə kimi istərdik ki, bütün şairlərimiz dərsdən geri qalmasınlar. Hələlik bu qədər.